Dövlət Gömrük Komitəsinin əməkdaşları ölkə ərazisində qaçaqmalçılıq yolu ilə keçirilərkən saxlanılan məhsulları məhv ediblər. Bu mallar arasında Ermənistanda istehsal edilən məhsullar da var. Məhv edilən məhsullar arasında 44 min ədəd müxtəlif atda tütün qutusu, 887 ədəd pivə, 1387 ədəd isə müxtəlif adda araq məhsulları var. Bundan əlavə onların məhv edilən məhsullar arasında 9 ədəd Ermənistan konyakı da var. Ədliyyə Nazirliyinin Məhkəmə Ekspertizası Mərkəzinin arayışına əsasən müxtəlif adda 4100 ədəd şişə qabda şirə, həmçinin 1188 dəmir qabda qatılaşdırılmış süd istifadə müddəti bitdiyi üçün yararsız hesab olunaraq məhv edilib. Ekspertizan verdiyi rəyə əsasən istifadə müddəti yararsız hesab edildiyindən, bəzi malların istifadə müddətinin bitməsi səbəbindən insanların sağlamlığına təhlükəli hesab edildiyi üçün eyni zamanda bəzi malların ştrikod göstəriciləri Azərbaycan Respublikasında istifadə edilmədiyindən, bəzi malların isə fiziki kimyavi göstəriciləri dövlət standartlarına cavab verilmədiyindən məhv etmə komissiyasının və Dövlət Gömrük Komitəsinin səlahiyyətli nümayəndələrinin iştirakı ilə məhv edilməsi qərarı alınmışdır. Məhv edilən 11786 qutu dərman preparatı Xaçmaz və Tovuz Gömrük İdarəsinin əməkdaşları tərəfindən saxlanılıb. Spirtli içkilər isə Astara gömrükçiləri tərəfindən müsadirə edilib. İdarənin əməkdaşları 1430 şişə araq, 887 şişə pivə, 260 litr çaxır və kustar üsulla hazırlanmış 73 litr spirt məhsulunun ölkə ərazisinə keçirilməsinin qarşısını alıblar. Aytən İmanova, Elman Əliyev, Lider TV.